Salam əziz tələbələr və dinləyicilər. Mən Mehriban İmran qızı Tağıyeva, Azərbaycan Texnologiya Universitetinin İctimai Elmlər və Multikulturalizm kafedrasının dosenti. Sizə multikulturalizmə giriş fənnindən dinlərin tarixi mövzusunu təqdim edirəm. Mövzumuz üzrə planımız 3-dür. Birinci, dinin mahiyyəti və onun təzahür formaları. İkinci, dünya dinləri. Üçüncü isə milli dinlərdir. Mövzu üzrə ədəbiyyat siyahlarını slaytda görürsünüz. Yaranmış vəziyyətlə əlaqədar olaraq, təbii ki, kitabxanalarla əlaqə saxlaya bilmədiyinizi nəzərə alaraq, birinci və ikinci ədəbiyyatları Azərbaycan Multikulturalizmi saytına daxil olub, elektron kitabxanasından yükləyə bilərsiniz və həmin ədəbiyyatlardan istifadə edərək, mövzu ilə bağlı biliklərinizi daha da genişləndirə bilərsiniz. Mühazirəyə keçməmişdən əvvəl, gəlin yadımıza salaq görək, multikulturalizm nədir? Multikulturalizm, müasir cəmiyyətdə etnik, irqi, dini və mədəni müxtəlifliklər və onların əsasını təşkil edən milli mənəvi dəyərlərin qorunması və inkişaf etdirilməsidir. Deməli, cəmiyyətdə olan, yəni bir ölkənin ərazisində olan milli azlıqlar, etnik qruplar, azsaylı xalqlar və onların milli mənəvi dəyərlərinin elementlərindən biri olan dinin qorunmasıdır. Bu səbəbdən də bugünkü mövzumuz dinlərin tarixidir və ona görə də dinlərin tarixləri haqqında məlumat verməyə çalışacağıq. Keçək indi mövzunun özünə. Bəşər tarixində elə bir dövr olubdur ki, insanlar dinin nə olduğunu bilməyiblər və sonralar baş verən hadisələr bu və ya digər səbəblər nəticəsində insanlarda dinə etiqad meydana çıxır. Din dünya xalqlarının tarixində mühüm yer tutur. Bütün qitələrin xalqlarının həyatında mövcuddur və bir çox ölkələrdə etika, əxlaq qaydaları dini xarakter daşıyır. Aparılan tarixi, antropoloji və sosioloji tədqiqatlar göstərmişdir ki, istər ənənəvi, istərsə də müasir cəmiyyətlər özünə məxsus dini etiqad sisteminə malikdirlər. Bax, bu səbəbdən də dinin mahiyyətini, meydana gəlmə və inkişaf qanununa uyğunluğunu elmi konsepsiyalar əsasında öyrənmək zərurəti yaranır. Və bu zərurətin nəticəsi olaraq 18-ci əsrdən dinin mahiyyəti, mənşəyi, cəmiyyətdəki rolu və yerini təhlil edən müxtəlif nəzəriyyələr irəliyə sürülmüşdür. Deməli, bu nəzəriyyələr din fenomenini əsasən iki istiqamətdə izah etməyə çalışırlar. Birinci, dinin strukturunun əsas elementləri, digər isə dinin cəmiyyətdəki rolu və funksiyası istiqaməti üzrə. Dinin strukturunun əsas elementləri özü üç yerə bölünür. 1. Fövqəl təbii varlığa inam. 2. Dini fəaliyyət. 3. Dini təşkilatlar. Bax, bunların, bu elementlərin birləşməsi nəticəsində dinə aşağıdakı kimi tərif vermək mümkündür. Din, fövqəl təbii varlığa etiqad etmək, ona pərəstiş göstərmək, ayin və mərasimləri yerinə yetirmək və nəhayətində öz inancını ifadə etmək məqsədi ilə təşkilatlarda, qruplarda birləşmək deməkdir. Bax, bu nəzəriyyələri tədqiq edən, araşdıran alimlərdən biri ingilis antropoloq Edward Bernet Taylor dinin mahiyyətini ruhani varlıqlara inanmaq kimi xarakterizə etmişdi. Ruhani varlıqlar ifadəsi insanın idrakinin fövqündə duran, fövqəl təbii güclərə malik olduğuna inanılan metafizik varlıqlar kimi başa düşülür. Sonra dinin meydana gəlməsinlə bağlı nəzəriyyələr arasında ciddi mübahisələr yaranır və bu baxımdan da sosial elmlərdə metodoloji baxımdan dinə yanaşmanı iki istiqamətdə götürürlər. Bir, pozitivist istiqamət yanaşma tərzi, bir də fenomenoloji. Pozitivist yanaşma tərzində dini etiqad sistemi ibtidai və mifoloji dünya görüşündən formalaşaraq dəyərləndirilir, yəni ictimai şuurun forması kimi dəyərləndirilir. Fenomenoloji baxış tərzində isə dini etiqad sistemi inanan insanların mövqeyini nəzərdən tədqiq edir. Və burada dini fenomenlərin
həqiqiliyinin araşdırılması nəzərə alınmır. Arxaik mədəniyyətlərin hamısı isə mənbəyini mifoloji təsəvvürlərdən alır və hər bir xalqın tarixinin öyrənilməsində miflər mühüm əhəmiyyət kəsb edir və xalqların ictimai fikir tarixi əvvəlcə mifologiya şəklində olmuş, sonralar isə əski dinlər, inanclar sistemi gəlmişdir. Və elə bir dövr gəlir ki, insanlar öz fəaliyyətlərində uğurlar əldə qazana bilmirlər, istədiyi uğuru qazana bilmirlər və bu səbəbdən özləri üçün bir seçim edirlər ki, öz həyatlarının axarını fövqəltəbii qüvvələrin ümrünə buraxırlar. Və bunun da nəticəsində din meydana gəlir, dini etiqadlar yaranır. Din insanların mənəvi birliyidir. Onun əsasını insanın ilahi qüvvəyə bir olan Allaha inamı təşkil edir. Dinin cəmiyyətdə və məişətdə rolu böyükdür. Buna görə də əhalinin dini tərkibi ilə tanışlıq dövrümüzün bir çox proseslərini və hadisələrini anlamaq üçün vacibdir. Və dünyada olan dinlərin hamısı iki qrupa bölünür. Dünya dinləri, milli dinlər. Dünya dinlərinə aiddir buddizm, xristianlıq, islam, milli dinlərə aiddir zərdüşlük, yahudilik, uzaq şərq dinləri, cənubu Asiya dinləri və qədim türk inancları. Uzaq şərq dinləri isə öz arasında konfutsilik, daosizm, sintaizmə bölünür, cənubu Asiya dinlərinə isə hinduizm, cainizm, sikhizm kimi dinlər daxildir. İndi gəlin biz ikinci planımız üzrə dünya dinlərini araşdıraq. Dünya dinlərindən biri buddizmdir. Deməli, dünya üzrə 450-500 milyon insan var ki, buddizmin mənsubudurlar. Və buddizmə sitayiş edənlər cənub, cənub-şərqi, şərqi Asiya ölkələrində və Rusiya Federasiyasının subyekti olan Buryatiya, Xalmıkiya, Tiva, Saxa, Xakasiya respublikalarında daha çox cəmləşmişlər. Buddizm termini 19-cu əsrdə Avropalılar tərəfindən bu dinə verilən addır. Bu dinin mənsubları dinlərini Buddha Dharma adlandırırlar. Buddha sözü sanskrit və pali dillərində aydınlanmış yaxud oyanmış şəxs mənasını verir. Buddizmdə aləmi yaradan Tanrı ideyasından bəhs olunmur. Çünki Budda Tanrı haqqında heç bir fikir söyləməmişdir. Və bu baxımdan da buddizmdə metafizik anlayışlar yoxdur. Buddizm eramızdan əvvəl 1-ci minilliyin ortalarında qədim Hindistanda meydana gəlibdir. Hindistanın şimal-şərq zonasında yaranıb və bu dövrdə də Hindistanın məhz həmin bölgələrində yeni dini təlimin yaranması üçün bir sıra faktorlar var idi. Deməli, həmin dövrdə artıq Hindistanda qədim Veda dini var idi və onu iki sinifə bölünürdü. Brahmanlar sinifi, bir də Kshatriyalar sinifi. Brahmanlar sinifinə ruhanilərdən ibarət olan ali təbəqə aid idi. Kshatriyalar sinifinə isə döyüşçülər və dünyavi hakimlər aid idilər. Brahmanlar sinifi əslində dini təlimlərə əsaslanırdılar. Kshatriyalar sinifi isə dünyavi təlimləri, dünyavi qanunları götürürdülər, əsaslanırdılar. Və elə bir müəyyən bir dövr keçdikdən sonra Brahmanlarla Kshatriyalar sinifi arasında münaqişələr, fikir ayrılıqları, ziddiyyətlər yaranır və müəyyən bir dövr keçdikdən sonra Brahman təlimi getdikcə insanlar arasında öz əhəmiyyətini itirir və nəticədə ənənəvi olmayan Şramanlar cəryanı meydana gəlir. Şramanlar cəniyanının əsas istəyi, əsas ideyaları həyatın mahiyyətinin yoga və fəlsəfə vasitəsilə dərk edilməsinə əsaslanırdı. Və şramanlar zahid həyat tərzi sürürdülər, dünyanı gəzərək, deməli, həyatda xoşbəxtliyə, saadətə çatmağın yollarını araşdırırdılar. Bax, elə həmin şramanlardan biri də Siddhartha Gautama'dır. Yəni, sonralar Siddhartha Gautama Budda adlandırılacaqdır. Siddhartha Gautama'nın anadan olma tarixi dəqiq bilinmir. Ona görə də UNESCO şərti olaraq eramızdan əvvəl 544-cü ili bu dinin yaranma tarixi kimi qəbul etmişdi və 1956-cı ildə buddizmin 250 illiyi qeyd olunmuşdu.
Deməli, bu da, yəni Siddhartha, döyüşkən Sakya çarlığının hökmdarı Sud Hodana'nın ailəsində şahzadə olaraq dünyaya gəlmişdi. Onun doğumundan sonra atası münəccimi çağıraraq, deməli, münəccim Aşitanı çağırır və övladının gələcəyi haqqında məlumat istəyir. Və münəccim Aşita şaha belə bir məlumat verir ki, oğlunun qarşıda iki cür gələcək gözləyir. Ya o hökmdar olacaq, ya da ki dünyanı fəth edəcək zahid olacaqdır. Lakin atası onun dinlə məşğul olmasını istəmir və bu səbəbdən onu sarayda saxlayır və zəngin həyat tərzi yaşadır. Siddhartha 19 yaşında ailə qurur və onun bir oğlu olur. Və ilk dəfə 29 yaşında ova getmək üçün icazəsiz saraydan kənara çıxır və bu da onun həyatını tamamilə dəyişdirir. Və şıramanlığa başlayır, dünyanı gəzərək həyatın axırını, həyatda xoşbəxtlik, səadət axtarmağa başlayır. Lakin bunun xeyir verməyəcəyini başa düşdükdən sonra o zahidlikdən əl çəkir və 35 yaşı olanda çayın kənarında Bodhi ağacının altında əyləşərək meditasiya icra edir və dərin düşüncələrə dalır. Deməli, Budda 7 gün trans vəziyyətində qalır və nəticədə Nirvanaya çatır və 8-ci gün bu haldan çıxır. Və Benares'də Maral Parkında özünün Budda olduğunu elan edir və təlim təkərinin dönüşü mövzusunda ilk dəfə möcüzəsini oxuyur. Slaytda gördüyünüz bu şəkil Buddizmin simvoludur, yəni Sansara çarxıdır. Sansara hərfi mənada sonsuz, əbədi dərbədərlik deməkdir. İnsanların əhəmiyyətli hissəsi ruhların köçməsinə inanırlar. Onlar o ideyanı belə bölüşürdülər ki, həyat təkrarlanan yenidən doğulma zənciridir. Sonra Buddizm təliminin əsas hədəfi xoşbəxtliyə, səadət hissinə, yəni Nirvanaya çatmaqdır. Və dinin mənsublarının 5 öhdəliyə riayət etmələri vacibdir. Bunlardan birincisi, canlı varlıqlara heç bir ziyan vurmamaq. İkincisi, əgər könüllü bəxş etmirsə, heç kimdən heç nə almamaq. Üçüncü, ər-arvad səadətinin, sədaqətinin pozulmaması. Dördüncü, yalan danışmamaq. Beşincisi isə sərxoş edici içki və digər vasitələrdən uzaq durmaq. Buddizmin kitabı isə, dini mətnləri isə Tripitaka adlanır. Bu, üç səbət mənasını verir. Deməli, Vinaya Pitaka'da nizam-intizam səbətidir və bura dini icma, rahib və rahibələrlə bağlı qaydalar yığılmışdır. Sutra Pitaka'da isə təlqin səbətidir. Burada Buddanın və onun bəzi tələbələrinin möizə, xütbə, nəsihət və hikmətli söhbətləri toplanmışdır. Üçüncüsü isə Abhidharma Pitaka'dır ki, burada fəlsəfə və psixoloji izahlar səbəti adlandırılır və Nirvanaya aparan yolların mahiyyətini göstərən mövzular toplanılmışdır. Növbəti dinimiz Xristianlıq dinidir. Yəni, dünya dinlərinin ikinci dini, ikinci böyük yayılmış dini Xristianlıqdır. Mənsublarının sayına görə dünyanın ən böyük dinidir və hazırda yer kürəsində yaşayan Xristianların ümumi sayı 2,2 milyard nəfərdən çoxdur. Xristianlıq bizim eranın birinci əsrində Fələstində Yehuda cəmiyyətində meydana gəlmişdi. Bu dinin yaranması İsus Xristosun adı ilə bağlıdır. Xristos Yunanca məs edilmiş deməkdir. Xristianlıq sözünün özü də Xristos kəlməsindən törəmişdi. Məs edilmək isə başına su və yaxud yağ çəkilmək mənasını verir. Xristianlığın digər adları isə Məsihçilik, Məsihilik, Nəsraniyyət, Tərsanə adlanır. Deməli, Fələstində Xristianlıq yarandıqdan sonra apostollar Pyotr, Pavel və digərləri tərəfindən Xristianlıq Roma İmperiyasının şəhərlərində yayılır və Xristianlığın erkən kilsələrindən biri Antioxiya şəhərində, indiki Türkiyənin Antakya şəhərində tikilmişdir. İlk vaxtlarda Xristianlığı təbii ki, yoxsullar və məzlum insanlar qəbul edirlər, lakin müəyyən bir vaxt keçdikdən sonra Roma İmperiyasının əyan və varlıları arasında da bu din yayılmağa başlayır.
313-cü ildə isə Milan şəhərində Milan Edikti adlanan bir sənəd qəbul edilir. Bu, əslində, dini dözümlüyün elan edilməsi idi. Və sonralar bu sənəd sülh müqaviləsindən sonra xristianların nəinki təqiblərinə son qoyulur, həm də eyni zamanda xristianlıq geniş yaylara hakim dinə çevrilir. Xristianlıq dininin, təliminin əsasını, deməli, üç üqnum yaxud müqəddəs üçlük əqidəsi durur. Deməli, burada Tanrının üç sifəti olduğu göstərilir: ata, oğul və müqəddəs ruh. Deməli, İncildəki rəvayətlərə görə Bakirə Məryəm müqəddəs ruh vasitəsilə hamilə qalaraq Tanrının yeganə oğlu İsa Məsihi dünyaya gətirir. Və rəvayətlərə əsasən İsa 30 yaşına çatdıqda vəftizçi Yahya tərəfindən xaç suyuna salınır və bu zaman onun üzərinə göyərçin şəklində müqəddəs ruh inir. Bundan sonra İsa Məsih 40 gün səhrada yaşayır və iblis tərəfindən sınağa çəkilir. Sınaq müddəti qurtarıb İsa Məsih qaydandan sonra ona inanan 12 həvari ilə birlikdə insanların arasında özünün möizələrini etməyə başlayır və bu möizələrdə insanları xeyirxahlığa, mərhəmətə, mənəvi kamilliyə, ülvi məhəbbətə, insanpərvərliyə çağırır və müxtəlif möcüzələr göstərir. Məsələn, bu möcüzələrə toyda suyu şəraba çevirir, xəstələri sağaldır, ölüləri dirildir, su üzərində yeriyir və s. İncildəki rəvayətlərə əsasən 12 həvaridən biri olan Yahuda İskariotun xəyanəti nəticəsində isə İsa Məsih həbs olunur və cəzalandırmaq üçün Roma canişini Ponti Pilatın qarşısına çıxardılır. Ponti Pilat isə Yahudi axsaqqalların da təkidi ilə İsa Məsihin edam əmrini verir və İsa Məsih Yerusalim şəhəri, indiki Qudüs şəhərinin yaxınlığında yerləşən Qolqofa adlı təpədə çarmıxa çəkilir. Xristianlıq dininin əsas kitabı Bibliyadır və yaxud buna müqəddəs kitab da deyilir. Yunan dilində Bibliya kitab mənasına gəlir və Bibliya özü iki hissədən, iki kitabdan ibarətdir. Biri Əhd-i Ətik, ikincisi hissə isə Əhd-i Cədiddir. Əhd-i Ətikin özü 39 kitabdan ibarətdir. Tanrı tərəfindən vəhy olunubdur və buraya Tövrat, Zəbur və digər Yahudi müqəddəs mətnləri daxildir. Əhd-i Ətik qədim Yunan dilində qələmə alınıbdır. Əhd-i Cədid isə İncil kimi, İncil başa düşülür və Yunan dilində bu İncil sözü xoş xəbər, müjdə mənasında işlədilir. Bura isə Matveyin İncili, Markın İncili, Lukanın İncili və Yahyanın İncili daxildir. Xristianlıqda dini ayin və mərasimlər 7 formada həyata keçirilir. Birincisi vəftizdir, yəni xaç suyuna salınmadır. İkincisi Yevxaristiyadır. Yunan dilində şükür mənasına gəlir. Azərbaycan dilində isə bu, Rəbbin süfrəsi yaxud da ki, çörək və şərab deməkdir. Miro yağı ilə məs etməli. Burada insanların müxtəlif bədən əzalarına ətirli yağın sürülməsi mərasimidir. Bu, əslində, vəftizdən sonra icra olunur. Sonra tövbədir, kilsəni yağdır, keşişlikdir və sonuncu xəstələrin yağlanmasıdır ki, burada da insanlara zeytun yağının bədən əzalarına, insanların bədən əzalarına zeytun yağı sürtülür. Sonra, ümumiyyətcə, xristianlığın yaranmasında və parçalanmasında təkcə dini ruhanilərin göstərdiyi ideyalar meydana gətirməyibdir. Bu, həm də eyni zamanda 395-ci ildə Qədim Roma İmperiyasının parçalanması ilə də bağlı olubdur. Deməli, 395-ci ildə Qədim Roma İmperiyası iki yerə, Qərbi Roma İmperiyasına və Şərqi Roma İmperiyasına parçalanır və Şərqi Roma İmperiyasında xristianlar dini ayinlərini Latın dilində yerinə yetirirlər və zaman keçdikcə onlar Roma şəhərində yepiskopun ətrafında birləşirlər. Şərqi Roma İmperiyasında isə xristianlar Yunan dilində ibadət edirlər və onların əsas dininin mərkəzi Konstantinopol şəhərində yerləşən patriarxlıq olur. Deməli, çox uzun illər keçdikdən sonra, yəni bu hər iki imperiya arasında müxtəlif çəkişmələr, müxtəlif fikir ayrılıqları, ziddiyyətlər yaranır və nəticədə 1054-cü ildə
Roma papasının ya papası ilə Konstantinopol patriarxı bir-birlərini lənətləyirlər və bundan sonra xristianlıq dini iki qola bölünür. Katoliklik və pravoslavlıq. Sonra isə xristianlıqda üçüncü qol protestantlıq meydana gəlir. Protestantlığın meydana gəlməsi Alman rahib və ilahiyyatçısı Martin Lutheran'la bağlıdır. Belə ki, o 31 oktyabr 1517-ci ildə 95 tezisini bəyan edir və Luther Roma Katolik kilsəsində geniş yayılmış sui istifadə hallarına qarşı çıxır, cənnət qəbzinin satışını kəskin şəkildə tənqid edir və onun fikrincə Tanrı ilə insanlar arasında vasitəçi ola biləcək keşişlər olmamalıdır. Yəni, Tanrı ilə insan arasında keşişlər heç bir vasitəçi ola bilməzlər. Və Tanrı tərəfindən Roma papasına günahların bağışlandırılması kimi imtiyazların, səlahiyyətlərin verilmədiyini bildirir. Və Martin Lutherin 95 tezisində vurgulayır ki, insan kilsənin hökmü ilə deyil, yalnız inamı ilə xilas ola bilər. İndi keçirik 3-cü dinə. Dünya dinlərinin aid olan 3-cü din İslam dinidir. İslam İbrahimi dinlərin sonuncusudur və təslim olmaq, boyun əymək, itaat etmək mənasında işlədilir. İslam sözü ərəb dilində sülh mənasına gəlir, silim kökündən yaranıbdır və bu dinə inananlar ərəb dilində müslim, dilimizdə isə müsəlman adlanırlar. Ümumiyyətcə, İslam dini monoteist dindir. Dünyanın ən geniş yayılmış ikinci böyük dinidir. İki cəryanı var, sünni və şiə. Dünyada 1 milyar 800 milyondan çox müsəlman yaşayır. Bu da dünya əhalisinin 24.1%-ni təşkil edir. Və 28 ölkənin rəsmi dinidir və 35 ölkənin əhalisinin çoxu müsəlmanlardır. İndi İslam tarixi, yaranma tarixi haqqında qısa məlumat verim. Təbii ki, hamımız bilirik ki, İslam Məhəmməd Peyğəmbərin təbliğ etdiyi din olaraq 7-ci əsrdə Ərəbistan yarımadasında Hicaz bölgəsində meydana çıxıbdır. Müsəlman mənbələrinə görə Məhəmməd Peyğəmbərə Məkkə yaxınlığındakı Hira mağarasında ilk vəhk gəlibdir və Peyğəmbərimiz Məkkəli bütpərəsləri tək Allahlıq əqidəsinə dəvət edibdir. Lakin bütpərəslərin təbii ki, əksəriyyəti bu dəvətə sərt reaksiyalar veriblər. Lakin buna baxmayaraq, Məhəmməd Peyğəmbər öz təbliğatını aparmış və 3 ildən sonra Məkkəlilərin bir hissəsi İslam dinini qəbul edirlər. Və ilk müsəlmanlar Məhəmməd Peyğəmbərin həyat yoldaşı Xədicə, əmsi oğlu Əli və ən yaxın dostu Əbu Bəkir olubdur. 622-ci ildə isə başda da Məhəmməd Peyğəmbər olmaqla Məkkəli müsəlmanlar təqiblərə məruz qaldığına görə məcbur olaraq Yəsrib şəhərinə köçürlər və bundan sonra Yəsrib şəhəri Mədinə adlandırılır. Bütpərəslərlə müsəlmanlar arasında Bədir, Uhud, Xəndək və digər döyüşlər baş verir. Bu döyüşlərin bəzilərində müsəlmanlar, bəzilərində isə Məkkəli bütpərəslər qələbə qazanırlar. 628-ci ildə isə Hüdeybiyyə sülh müqaviləsi bağlanılır müsəlmanlarla Məkkəli bütpərəslər arasında. 630-cu ildə isə müsəlmanlar Məkkə şəhərini fəth edirlər və İslam dini Ərəbistan yarımadasında daha sürətlə yayılaraq hakim dinə çevrilir. Ömrünün sonuna qədər hamımıza məlumdur ki, Məhəmməd Peyğəmbər Mədinədə yaşayıbdır və 632-ci ildə dünyasını dəyişibdir. Ölməmişdən qabaq, deməli, həcc ziyarətinə gedir və oradan qayıdarkən Ərafat vadisində sonuncu vəda xütbəsini oxuyur, deyir, tövsiyələrini verir və vəda xütbəsinin nə təşkil edir? İnsanların bərabər olması, eyni mənşədən gəlməsi, can və mal toxunulmazlığına diqqətin çəkilməsi, qan davası və sələmçiliyin ləğv olunması, düzgün əməl sayılmaması, sonra qadınlara şəfqət və mehribanlıqla rəftar edilməsi, dində ifratçılığa yol verməmək və əmanəti qoruyub saxlamaq. Məhəmməd Peyğəmbərin vəfatından sonra İslam tarixində xilafət dövrü başlayır və məşvərət yolu ilə seçilən ilk dövlət 4 xəlifə Əbu Bəkir, ikincisi Ömər ibn Xəttab, üçüncü Osman ibn Əffan və sonuncu Əli ibn Əbu Talib olubdur ki,
bu dövrlərdə baş verən ərəb istilaları nəticəsində İslam dini Ərəbistan yarımadasının hüdudlarını aşır. Və 4 xəlifədən sonra hakimiyyətə Əməvi xəlifəsi Muaviyyə ibn Əbu Sufyan gəlir. O özündən sonra hakimiyyətə oğlu Yezidi gətirir, lakin oğlunun hakimiyyətə gəlməsi məşvərət yolu ilə baş vermir və bu səbəbdən də İslam cəmiyyətində narazılıqlara səbəb olur və üsyanlar baş verir. Və həmin üsyanlardan birinə rəhbərlik edən Hüseyn ibn Əlinin qaldırdığı qiyam 10 oktyabr 680-ci ildə amansızlıqla yatıstırılır. 750-ci ildən isə Abbasilər sülaləti hakimiyyətə gəlir və bununla da İslam tarixinin yeni mərhələsi, yəni Abbasilər dövrü başlayır. 816-835-ci illərdə Babəkin başçılığı ilə geniş vüsət olan Xürrəmlər hərəkatı və eləcə də 9-cu əsrin 1-ci yarısında Cənubi Mesopotamiyada baş vermiş zəncirlərin üsyanı Abbasilərin hakimiyyətini laxladır və Abbasilər dövründə Ərəb işğalları demək olar ki, tamamilə dayanır. 1258-ci ildə tarixdən də bu bizə məlumdur, Monqollar Bağdadı ələ keçirirlər və Abbasi xəlifəsi Əl-Müstəsim Billahı öldürdükdən sonra Abbasili sülaləsinin nümayəndələri Misirə köçürlər. 1517-ci ildə isə Osmanlı Sultanı 1-ci Səlim Misiri tutduqdan sonra Abbasilərin İslam dünyasındakı formal dini liderliyinə son qoyulur. 24 iyul 1923-cü ildə Türkiyə Respublikası qurulduqdan sonra xilafətin mövcudluğuna son qoyulur. Və müasir İslam tarixində 25 sentyabr 1969-cu ildə İslam Konfransı Təşkilatı təsis olunur. Həmin təşkilat 2011-ci ildən İslam Əməkdaşlıq Təşkilatı adlandırılır və hal-hazırda İslam Əməkdaşlıq Təşkilatının 57 üzvü var. İndi gələk İslamın əsas ehkamına, yəni qanunlarına. Bu üç yerə bölünür. Birinci, tövhid, ikinci, nübuvvət, üçüncü isə məaddır. Tövhid yeganə, yəni Allah ibadətə layiq olan yeganə haq, məbud deməkdir. Peyğəmbərlik, müsəlmanlar inanırlar ki, Məhəmməd Peyğəmbər Allahın sonuncu elçisidir və ondan sonra Tanrı tərəfindən heç bir Peyğəmbər göndərilməyəcəkdir. Məad isə qayıdışdır, yəni qiyamət qopduqdan sonra insanlar yenidən dirildiləcək və dünyada etdikləri əməllərinə görə Allahın qarşısında mühakimə olunacaqlar. İslamın əsas dini kitabı Qurani Kərimdir. Ərəb dilindən tərcümədə Quran sözünün mənası oxu, qiraət et deməkdir və bu kitab insanları, müqəddəs kəlamları oxumağa çağırır və Tanrı həqiqətlərini öyrənməyi tövsiyə edir. İslam mənbələrinə görə Quran Məhəmməd Peyğəmbərə vəhy yolu ilə 23 il ərzində tədricən nazil olubdur. Quran 114 surədən, 6236 ayədən və 323.000 hərfdən ibarətdir. Quran-ı Kərimin ən uzun surəsi Bəqərədir, 286 ayə, ən qısa surəsi isə Kövsər surəsidir, 3 ayədən ibarətdir. Quran-ı Kərim ilk dəfə 650-ci ildə Zeyd ibn Sabit tərəfindən kitab halına salınmışdır. Deməli, slaytda gördüyünüz bu fraqment isə qədim Quranın nüsxəsidir, 9-cu əsrə aiddir. Deməli, Quran-ı Kərimdən başqa İslam dinində iki dənə kitab da var. Buna təfsir və hədis kitabları deyilir. Təfsir ərəb dilində açıqlamaq, bəyan etmək mənasını daşıyır və bu kitabda surə və ayələrin nazil olma səbəbləri araşdırılır, hədislərin, tarixi məlumatların izahları verilir. Hədisdə isə Məhəmməd Peyğəmbərin kəlam və davranışları, eləcə də ətrafındakı insanların hərəkətlərinə göstərdiyi münasibət ifadə olunur. Sonra dini ayinlər və mərasimlərdən danışsaq, İslam dinində ibadət var, ibadətlər yerinə yetirilir. Bu, ərəb dilində hərfən tapınmaq, boyun əymək, itaət etmək deməkdir. Və İslam dinində ibadətlər yalnız Allahın razılığını qazanmaq məqsədi ilə yerinə yetirilir və üç yerə bölünür. Birinci, bədənlə edilən ibadətlər, bura namaz, oruç aiddir. Mal və ya maddi qazanc ilə icra olunan ibadətlər, bura zəkat və sədəqə aiddir. Zəkat bildiyimiz kimi ildə bir dəfə verilir. Sədəqə isə imkan çatdıqca ilin hər bir vaxtında köməklik etmək mümkündür.
Üçüncü ibadət isə həm bədən, həm də mal ilə yerinə yetirilən ibadətlərdir ki, buna da həcc ziyarətini misal göstərmək olar. Sonra İslam dinində dini istiqamətlər var. Bu üç yerə bölünür. Sünnilik, şiəlik və ibazilik. Sünnilər özlərini əhl-i sünnət adlandırırlar. Əhl-i sünnət dedikdə, yəni Məhəmməd Peyğəmbərin sünnəsinə tabi olanlar nəzərdə tutulur. Xəlifəlik məqamının Əli ibn Əbu Talibə və onun övladlarına məxsus olduğunu irəliyə sürən məzhəb və dini cəryanlar isə şiə adlandırılır və ərəb sözü olan şiə Azərbaycan dilində Əli tərəfdarları deməkdir. İbazilik məzhəbi isə xaricilik zəminində meydana gəlmişdir. Xaricilik İslam tarixində ortaya çıxmış ilk dini siyasi hərəkət sayılır. Belə ki, 657-ci ildə Əli ibn Əbu Talib ilə Suriya valisi Muaviyyə ibn Əbu Sufyan arasında Siffin döyüşü baş verir və bu döyüş nəticədə sülh müqaviləsinin bağlanması ilə dayandırılır. Lakin bundan Əli ibn Əbu Talibin ordusunda olan 12 mindən çox müsəlman döyüşçü razı qalmırlar və ona görə də bunlar ordudan çəkilirlər və hökm yalnız Allahındır şüarı altında müstəqil şəkildə fəaliyyətə başlayırlar və bu səbəbdən də xaricilik İslam tarixində ilk dini siyasi hərəkət sayılır. İbazilik isə xariciliyin ən mötədil məzhəbi sayılır. İslam dini haqqında da bu qədər. İndi keçək 3-cü planımız üzrə milli dinlərə. Milli dinlərə isə aid idi zərdüştlük. Deməli, qədim zamanlarda şərq dünyasında çox böyük, geniş yayılmış cəryanlardan biri də zərdüştlük dinidir və bu dinin banisi zərdüştün özüdür. Zərdüşt haqqında isə ilk məlumatları qədim Yunan tarixçisi Xantus verir. Deməli, o Lidiyanın paytaxtı Sarda şəhərində yaşamış və yaxın ölkələrdə olan atəşkələrdə Muğlarla tanış olur və zərdüştün dinini öyrənir və onun haqqında geniş məlumatlar toplayır. Sonra orta əsrlərin bir çox müsəlman müəllifləri, eləcə də Əbu Reyhan Əl-Biruni, sonra İngiliz şərqşünası Jackson, Rus şərqşünası Berzin öz əsərlərində göstərirlər ki, Azərbaycan həqiqətən də Zərdüştün vətənidir. Rəvayətə görə Zərdüşt kahin ailəsində dünyaya gəlmişdir və 30 yaşında Daitaya çayı kənarında xeyir tanrısı Ahura Mazdadan vəh almışdır. Daitaya müasir indiki Aras çayı nəzərdə tutulur. Zərdüştlüyə görə dünyada iki başlanğıc, xeyir və şər başlanğıcı var. Xeyri, işıq, xeyir və ədalət dünyasını Hörmüzd, yəni Ahura Mazda təcəssüm edir. Şəri isə qaranlıq, şər və zülüm dünyasını Əhrimən, yəni Angra Manyur təcəssüm etdirir. Və nəticədə bu mübarizədə xeyir şərin üzərində qələbə çalır və xeyrin fəal ardıcılları axirət saadətinə qovuşacaqları göstərilir. Zərdüştlük təliminin əsasında oturaq heyvandarlıq və əkinçiliyin müdafiə edilməsi durur. Təkallahlıq irəli sürünür və dünyada iki başlanğıcın, xeyir və şərin arasında daimi mübarizənin getdiyi təbliğ olunur. Zərdüştlük əxlaqı isə xeyirxah fikri, xeyirxah sözü, xeyirxah əməli nəzərdə tutur, səxavət və doğruçuluğu, arzu və istəklərdə mötədilliyi təbliğ edirlər, zülm və qanunsuzluqdan çəkinməyə çağırırlar. Zərdüştlüyün kitabı, dini kitabı Avestadır. Avesta pəhləvi ədəbiyyatında qanunlar külliyyatı anlamında işlədilir və rəvayətə görə Zərdüştdə himayədarlıq edən hökmdar Kabi Viştaspa tərəfindən bu kitab bir yerə yığılmış və 12 min öküz dərisi üzərində qızıl hərflərlə yazılmışdır. Avesta mətnlərinin sonralar toplanması, sistemləşdirilməsi bizim eranın 3-cü, 6-cı əsrlərdə Sasani İmperiyası dövründə də davam etdirilmişdir. Dinin ayin və mərasimlərindən götürsək, zərdüştlükdə od və işıq əsas element kimi götürülür. Od atar kultu ilə sıx bağlıdır. Atar Avesta dilində od deməkdir. Avestaya görə müqəddəs od Ahura Mazdanın təcəssümüdür. İşıq isə Ahura Mazdanın fiziki dünyada təcəssümü hesab olunur və zərdüştlükdə
Günəş işığına od qədər ehtiram göstərilir və bu səbəbdəndir ki, zərdüştülər dini ayinlərini yerinə yetirərkən üzlərini günəş işığına və yaxud da ki, oda tərəf çevirirlər. Ümumiyyətlə, zərdüştlükdə müqəddəs alovun xüsusi məbədlərdə, ateşkələrdə saxlanılması mövcuddur və od məbədlərdə təmiz su qaynaqlarının olduğu yerlərdə ucaldılıbdır. Zərdüştlükdə müəyyən qaydalara riayət olunubdur. Belə ki, məbədə gəldikdə ilk növbədə su ilə paklanılmalı, dindarlar ağ paltar geyinməli, kişilər başlarına xüsusi ağ papaq qoymalı, qadınlar başlarını örtməlidirlər və müqəddəs odu mundarlamamaq üçün ağızlarını, burunlarını bağlayırlar. Zərdüştlükdə ölüləri torpağa tapşırmaq da doğru sayılmır. Səbəb, zərdüştlük inancına görə od, torpaq və su təbiət ünsürü olaraq pakdılar və bu müqəddəs, bunlar müqəddəs olduqları üçün onları meyitlərlə mundarlamaq olmaz. Ona görə də zərdüştlər cəsədləri uca qayaların başında və yaxud da ki, daxma adlandırdıqları xüsusi qüllələrin üstünə qoyurdular ki, qurda quşa yem olsun. Zərdüştlükdə iki cür dini bayramlar var, böyük və kiçik bayramlar. Böyük bayramlar gahanbarlar adlandırırlar. Bura 6 əsas bayram daxildir ki, bu bayramlar əsasən müxtəlif fəsillərdəki məhsul yığımına həsr olunmuşdur və onların içərisində ən əsasını Novruz bayramı tutur. Novruz bayramı həm də yazda gecə və gündüzün bərabərliyi, xeyrin şər üzərində qələbəsi və yeni dirilmənin təcəssümü kimi verilir. Kiçik bayramlar isə caşınlar adlandırılır və burada kiçik dini bayramlar icra olunur. Caşın sözü Avesta dilində pərəstiş mənasına gələn yasna kəlməsindən törənmişdir. Sonraki dinimiz milli dinlərdə yahudilikdir. Yahudiliyin digər adları iudaizm, müsəvilik, yahudi dini adlandırılır. Yahudilik ən qədim monoteist dindir. Yahudilik yahudi xalqının dini etnik kimliyini ifadə edir. 14 milyondan yuxarı mənsuba malikdir. İbrahim, hamıza məlumdur ki, İbrahim peyğəmbərin iki oğlu olubdur, İsmail peyğəmbər və İsaq peyğəmbər. İsmailin qolundan gələnlər İsmail oğulları, İsaq peyğəmbərin oğlu Yaqubun qolundan gələnlər isə İsrail evladları adlandırılıblar. Deməli, Yaqub Tanrı, İsaqın oğlu Yaqubun soyundan gələn nəsli, seçilmiş nəsil kimi tanıdığını bəyan edir və onların kənan torpaqlarına sahib olacaqlarını vəd edir. Və Tövratın yaradılış kitabında İsrail övladlarının 12 qəbiləyə bölünməsi haqqında məlumatlar var. İsrail övladlarının Misirdə yaşaması isə Yaqub peyğəmbərin öz övladları ilə birlikdə Misirə köçməsindən sonra başlayır və əvvəlcə İsrail övladları Misirdə firavan həyat tərzi keçiriblər, sonralar isə qul vəziyyətinə, kölə vəziyyətinə çevriliblər. Və İsrail övladlarının yenə də Tövratın yaradılış kitabındakı məlumata görə xilas olması Musa peyğəmbərlə bağlıdır. Musa peyğəmbərə Tanrının səsi gəlir və göstəriş verir ki, o İsrail evlatlarını Misir zülmündən, Misir əsalətindən xilas etməlidir. Və möcüzələr nəticəsində Musa peyğəmbər İsrail evlatlarını Misir zülmündən xilas edir və bu onun ilk peyğəmbərlik icrası olur. Və bundan sonra onlar Sina dağına yaxınlaşırlar. Tanrı İsrail evlatlarına onun əmirlərini mütləqi şəkildə yerinə yetirərlərsə, İsrail evlatlarının seçilmiş nəsil olacaqlarını və Kənan torpaqlarının sahibi olacaqlarını deyir. Və Musa peyğəmbər Tanrının 10 əmrini qəbul etməkdən üçün Sina dağına gedir və orada 40 gün qalır. Bu dövrdə isə İsrail evlatlarına Musanın qardaşı Harun rəhbərlik edir. Lakin uzun müddət çəkdiyinə görə əhali əsəbləşir, ziddiyyətlər baş verir və nəticədə qızıldan buzov hazırlayaraq ona ibadət etməyə başlayırlar. Bu səbəbdən də bu Tanrının acığına gəlir, yəni insanların onun əmrlərini yerinə yetirmədiklərinə görə Tanrının acığına gəlir və Musa peyğəmbərlə bir yerdə İsrail evlatları 40 il səhrada dolaşırlar.
Və Musa Peyğəmbər 120 yaşında Şərqi İordaniya ərazisində vəfat edir. Bundan sonra İsrail evlatlarının başına Yeşu Peyğəmbər gəlir və Yeşu Peyğəmbərin dövründə Kənan torpaqları əldə edilir, ələ keçirilir. Yeşu Peyğəmbərin ölümündən sonra Samuel Peyğəmbər hakimiyyətə gəlir. Əhali onu kral adlandırırlar. Samuel Peyğəmbərin ölümündən sonra isə hakimiyyətə Davud Peyğəmbər gəlir. Davud Peyğəmbər Yerusəlimi, yəni indiki Qud şəhərini işğaldan azad eləyir və Yerusəlimi İsrail krallığının paytaxtı elan edir. Davud Peyğəmbərin ölümündən sonra isə hakimiyyətə Süleyman Peyğəmbər gəlir. Və Süleyman Peyğəmbər dövrünün müdrik bir insanı olur və o öz dövründə deməli Moriya təpəsində ilk dəfə məbəd tikdirir və həmin məbəddə əhd sandığını yerləşdirir ki, həmin o əhd sandığında Musa Peyğəmbərə Tanrı tərəfindən verilmiş və daş üzərində yazılmış 10 əmr saxlanılır. Sonra Süleyman Peyğəmbərin ölümündən sonra isə hakimiyyətə onun oğlu gəlir. Müəyyən bir dövrdən sonra isə İsrail krallığı parçalanır, iki yerə ayrılır. Davud Peyğəmbərin nəslindən gələn Süleyman Peyğəmbərin oğlunun rəhbərlik etdiyi krallıq Yahuda krallığı və 10 Yahudi qəbiləsinin tərəfindən idarə olunan krallıq isə Şimali İsrail krallığı adlandırılır. Şimali İsrail krallığı Süleyman məbədinin alternativi olaraq iki böyük şəhərdə yenidən məbəd tikdirirlər və müəyyən bayramlarda, ayinlərdə dəyişikliklər edirlər. Bu isə İsrail əhalisi arasında, İsrail cəmiyyətində narazılığa, ziddiyyətlərə səbəb olur və bu Tanrının xoşuna getmir və Tanrı Şimali İsrail krallığını cəzalandırır və Şimali İsrail krallığı Assuriya imperiyası tərəfindən işğal olunur və həmin krallığın əsasını təşkil edən 10 Yahudi qəbiləsi isə sürgün olunurlar və o qəbilələr haqqında kitablarda heç bir məlumat yoxdur. Belə ehtimal olunur ki, həmin o 10 Yahudi qəbiləsinin əhalisi asimilasiyaya uğrayırlar. Və eramızdan əvvəl 586-cı ildə isə Babil kralı Yahuda krallığını işğal eləyir və 564 il ömrü olan Süleyman məbədi nəticədə dağıdılır və Süleyman məbədi dağıdılır. Sonra Əhəməni imperiyasının banisi 2-ci Kirin vaxtında, yəni eramızdan əvvəl 539-cu ildə Babilistanı tutur, 2-ci Kir Babilistanı tutur və öz imperiyasının tərkibinə qatır. Bundan sonra 2-ci Kir Süleyman məbədini bərpa elətdirir və bu bərpa eramızdan əvvəl 514-cü ildə başa çatır. Beləliklə, Yahudi tarixində 2-ci məbəd dövrü başlanır. Eramızdan əvvəl 37-ci ildə isə Yahudi dövləti Qədim Roma imperiyasının vasalına çevrilir və bizim eranın 132-135-ci illərində Qüds şəhəri Romalılar tərəfindən tamamilə dağıdılır və 2-ci məbəd də məhv edilir və Yahudi dövləti bir dəfəlik Roma imperiyasının tərkibinə qatılır, beləliklə 2-ci məbəd dövrü də başa çatır. Və bu vəziyyət 15 may 1948-ci ilə qədər, yəni İsrail dövlətinin yenidən qurulmasına qədər davam edibdir. Slaytda gördüyünüz bu şəkil Qud şəhərindəki ağlama divarıdır ki, ikinci məbədin qərb divarıdır ki, bugünkü günümüzə qədər gəlib çatmışdır və bu, Yahudilər üçün müqəddəs yer sayılır. Sonra, Yahudilik dininin təliminin əsaslarını nə təşkil edir? Təlimin, deməli, Yahudi dininin mənsubları Tanrının vahidliyinə, varlığına, təkliyinə inanırlar. Tövrata görə Tanrının adı Yahovadır və Tanrı öz istək və buyruqlarını insanlara çatdırmaq üçün peyğəmbərlər seçmişdir və Yahudilikdə xilaskar inancı da mövcuddur ki, Yahudilər bu xilaskarı Məsih adlandırırlar. Dini kitablarına gəldikdə, Yahudilikdə iki kitab var. Bir var Tanah, bir də var Talmud. Tanah özü üç kitabdan ibarətdir. Təlim və qanun mənasına gələn İbrani dilində olan Tora, yəni Tövrat, Musanın 5 kitabı, bura varlıq, çıxış, Levit, saylar 2-ci qanun aiddir. Sonrakı Neviumdur, peyğəmbərlər haqqında məlumatdır.
Kutuviyyumda bu da yazılardı. Yəni dinlə bağlı olan yazılardı. İkinci kitab Talmuddur. Bu özü isə 3 kitabdan ibarətdir. Mişna, Quds Gemarası, bir də Babilistan Gemarası. Sonra Yahudilikdə dini ayinlər, mərasimlər haqqında məlumat versək, ibadət zamanı deməli Tövrat oxunur, dualar edilir və ibadətlər slaytda gördüyünüz sinagogda yerinə yetirilir. Kollektiv ibadət keçirən zaman 10 nəfərin olması kifayət edilir. Deməli, ibadət zamanı kişilər başlarına kipa yaxud yalmonki adlanan baş geyimləri qoyurlar. Sonra qadınlar kollektiv dini ayinlərdə iştirak edə bilməzlər. Onlar yalnız sinagogda ibadəti izləyə bilərlər. Dini ayinlər əksər hallarda İbrani və yaxud da ki, bəzən isə Arami dinlərində yerinə yetirilir. Və Yahudilikdə şənbə günü Yudaizmin ən əsas dini ayinləri sayılır. Şənbə günü ibadət etmək, şabat adlandırılır və şənbə Yahudilikdə müqəddəs gün sayılır ki, həmin gün Yahudilər yalnız ibadətlə məşğul olurlar. Yahudilik haqqında da bu qədər. İndi keçirik uzaq şərq dinlərinə. Uzaq şərq dinlərinə aiddir Konfutsiçilik. Deməli, Çin Xalq Respublikası yaranına qədər Səma altı adlandırılan dövlətdə Konfutsilik dövlətin ideologiyası və rəsmi dini olmuşdur. Və bu ad Çin mütəfəkkiri və filosofu Konfutsinin latınlaşdırılmış adıdır və o yalnızdan əvvəl 551-479-cu illərdə yaşamışdır. Konfutsilik dininin əsas təlimi alicənab ər təlimidir. Bu təlimin əsasında isə şəxsin əxlaqı özünü inkişaf ideyası durur. Yəni, hər bir şəxs özünü inkişaf etdirərək əsas məqsədi nədir şəxsin? İdeal dövləti yaratmaq. Deməli, Konfutsinin ardıcılları öz müəllimlərinin təlimlərini sistemləşdirərək 5 dəyişməzlik adlanan konsepsiya yaradırlar və bu konsepsiyaya insanpərvərlik, ədalət, ritual, şüurluluq və səmimiyyət aid edilir. Rituallar Tanrı ilə əlaqə yaratmaqlarla yanaşı, həm də burada insanların bir yerə yığılaraq harmonikləşdirilməsi rolunu oynayır. Yəni, insanların bir yerə yığılaraq sosiallaşmasıdır. Konfutsilikdən sonra uzaq şərq dinlərində ikinci din Daosizmdir. Daosizm də Çin təlimidir, ənənəvi Çin təlimidir və özündə dini və fəlsəfi elementləri birləşdirir. Çin dilində mənası yol haqqında təlim deməkdir. Və onun yaranma tarixi eramızdan əvvəl 3-cü və 5-3-cü əsrlərdə formalaşır. İlk dəfə təşkilat kimi bizim eranın 2-ci əsrində meydana gəlibdir. Daosizmdə əsas iki kateqoriya var, Dao və De. Dao hər şeyin başlanğıcıdır, yəni aləmin varlıqları yaranma səbəblərini izah edir. Dao şeyləri yaradır. İkinci təlim isə, kateqoriya isə D-dir. Xeyir qüvvədir, məziyyət kimi tərcümə olunur. Yəni, D, Dao-nun yaratdıqlarını yedizdirir, böyüdür, tərbiə edir, təkmilləşdirir və kamil edir. Uzaq şərq dinlərində üçüncü din sintaizmdir. Sintaizm sırf Yaponların qədim dinidir və çox qədim tarixə malikdir. Deməli, sintaizm Yapon dini onun Yapon xalqının mentalitetinə, tarixinə, mədəniyyətinə, ölkənin siyasi və ictimai həyatına böyük təsirlər göstərmişdir. Və hazırda Yaponiyada sintaistlərin 80 minə qədər məbədi var və onun 119 milyondan artıq mənsubu var. Sintaizmə görə insanlar, heyvanlar və daşlar kimi cansız obyektlər də ruha sahibdirlər. Buna görə də böyüyə bilirlər. Xalq mərasimləri isə ruhanilər, yəni kanusi adlanan kahinlər tərəfindən həyata keçirilir. Slaytda gördüyünüz şəkil İtsukusima məbədinin Tori darvazalarıdır ki, bu məbədi ətraf mühitdən ayırmaq simvolunu daşıyır. Sonra Cənubi Asiya dinlərinə aiddir Hinduizm. Deməli, bu din meydana gəlmə tarixi eramızdan əvvəl 2000 illiyə qədər gedib çıxır və Hindistan əhalisinin 80% bu dini sitayiş eləyir və dünyanın digər regionlarında yaşayan hindusların 45 milyonunu təşkil edir. Deməli,
Hinduizmin inanç sistemində 3 ali tanrı mərkəzi yer tutur. Bunlar hansılardır? Brahma, Vişnu və Şiva tanrıları. Mifologiyaya görə Brahma yaradıcıdır, Vişnu qoruyucudur, Şiva isə məhv edən dağıdıcı deməkdir. Hinduizmdə həmçinin Brahma, Vişnu və Şiva tanrılarını Brahman adlı mütləq varlığın təzahürləri də hesab edirlər. Və Brahman sonsuz, dəyişməz, hərəkətsiz, dünyanın ruhudur və hər hansı xüsusiyyətə malik deyildir. Hinduizmdə iki müqəddəs kitab var. Biri Shruti adlanır. Bu kitab özünün daxilində 4 kitabı birləşdirir və vəhiyə əsaslanır. İkinci kitab isə Smriti adlanır. Bu kitab da 5 kitabdan ibarətdir. Burada isə dinlə bağlı dastanlar, rəvayətlər toplanmışdır. Sonra Hinduizmdə karma inancı vardır ki, bu inanca görə insan keçmişdə necə həyat tərzi sürmüşdüsə, gələcəkdə də onun nəticəsini görəcəkdir. Bir də reinkarnasiya var ki, bu ruhun bir bədəndən başqa bir bədənə köçürülməsi deməkdir. Hinduizmdə həm də yoga həyata keçirilir ki, yoga metodu da var ki, burada müxtəlif mənəvi, psixoloji və fiziki təcrübələr deməkdir yoga və bir növ iradi tərbiyəsi, insanın iradi tərbiyəsi və özünü kamilləşdirmə metodudur. Dini ayinlər Hinduizmdə mütləq deyil ki, bir yerdə keçirilsin, fərdi qadədə dini ayinlər yerinə yetirilir və dini ayinləri icra edərkən ortaq ibadət rəmzi olan om sözündən istifadə olunur. Hinduizm haqqında da bu qədər. İndi gələk Cainizmə. Cənubi Asiya dinlərindən biridir. Cainizm eramızdan əvvəl 10-6 əsrlərdə Hindistanda yaranmış milli dindir və bu dinin mənsubları Cainlar adlandırılır və 5-6 milyonu nəfər adam mənsubu var. Deməli, dinin əsas etik prinsiplərinə aiddir. Mahaviraya inam, Mahavira Cainizmi dinini yaradandır, təlimin əsasını qoyan şəxsiyyətdir. Təlimin mahiyyətini dərk etmək, doğru davranış və salih əməl. Cainizmə görə hər canlı, fərdi və əbədi ruhdur. Dini mətnlər toplusu Agama adlanır, toplunun özü isə 8 kitabdan ibarətdir. Deməli, bu dində canlılara zərər vermək olduqca böyük günah sayılır və bu səbəbdəndir ki, bu dinin rahibləri günaha batmamaq üçün suda ola biləcək canlılara zərər verməmək üçün suyu süzgəçdən keçirirlər. Həşəratları əzməmək üçün qabaqlarını xüsusi süpürgə ilə süpürürlər və canlı orqanizmləri udmamaq üçün ağızlarını parça ilə bağlayırlar. Yadınızdadırsa, zərdüştlük təlimində də həmin icra yerinə yetirilirdi ki, məbəddə odu mundarlamamaq üçün burunlarını və ağızlarını bağlayırdılar. Və sonuncu din Cənubi Asiya dinlərinin içərisində Sikhizmdir. Hazırda Sikhizmin 25 milyondan çox mənsubu vardır. Pəncab dilində şagird ardıcıl mənasını daşıyır və bu dinin tərəfdarların əksəriyyəti Hindistanda, Pəncab ştatında məskunlaşmışlar. Sikhizm monoteist dindir. Qüdrətli, hər şeyi bilən, görən və hər yerdə mövcud olan əzəli və əbədi tək tanrıya inam əsas götürülür. Sikhizmin etiqad prinsiplərinə əsasən insanlar azad iradəyə sahibdirlər və tanrı qarşısında bərabərdirlər. Eyni zamanda sikhlər ruhani institutu qəbul etmirlər. Bu dində ayin və mərasimlərinin yerinə yetirilməsi o qədər də böyük əhəmiyyət kəsb etmir. Əsasən, ayin və mərasimlərini yerinə yetirmələrində əsas insanların sosial baxımdan, həmrəlik baxımından bir yerə gəlməsi, bir yerə toplanması nöqteyi nəzərindən ayin və mərasimlər faydalı sayılır. Və slaytda gördüyünüz bu şəkil qızıl məbəddir. Bu qızıl məbəddə Sikhizm dininin müqəddəs kitabı olan Adi Grant kitabı saxlanılır və sikhlər onun ətrafında toplaşaraq meditasiya edirlər və həmçinin də sikhlər hinduizmin ardıcılları kimi ölülərini yandırırlar. Sonuncu milli dinlərə aid edilir qədim türk inancı. Deməli,
Böyük Tanrı və yaxud da ki Tengriyə inanç yalnız qədim türklərdə rast gəlinir. Tengri sözü isə səmavi ilahi mənasına gəlir. Və türk inancına görə kainat Böyük Tanrı tərəfindən yaradıldığına görə onda olan bütün elementlər ruha malikdir. Günəşdir, aydır, ulduz, dağ, təpə, dəniz, çay, bulaq, meşə, mağara hamısı ruha malikdirlər. Və türklər yer, su adlandırdıqları təbiət ruhlarına da inanırlar. Qədim türklərdə həmçinin totemizm də geniş yayılmışdı. Məsələn, türk mifologiyasında bozqurt müqəddəs heyvan sayılır və bozqurt mərdlik, çeviklik, azadlıq timsalında verilir. Bununla yanaşı türk dastanlarında türklərin əcdadlarının bozqurtdan törədikləri barədə də bəhs olunur. Sonra qədim türklərdə atda müqəddəs sayılır. İnanc sistemində atalar kultu əhəmiyyətli yer tutur. Od ünsürü müqəddəs sayılır. Şamanizm geniş yayılmışdı. Bütün bunlara baxmayaraq, bunlarla yanaşı ortaq bir göy tanrı inancı mövcuddur. Bax, bugünkü dinlərlə bağlı mühazirəmiz tamamdır. Sizə mühazirənin sonunda slaytda da gördüyünüz kimi bir sualla müraciət etmək istəyirəm ki, müasir dövrdə din nəyə və niyə lazımdır? Təbii ki, bu sualla bağlı müxtəlif fikirlər, müxtəlif cavablar meydana gələcəkdir və bunları müzakirə etmək lazım gələcəkdir. Arzu edirəm ki, yaxın zamanlarda auditoriyamızda qarşıya qoyduğum bu sualı müzakirə etməyə nail ola biləcək. Dinlədiyiniz üçün sizə təşəkkür edirəm. Gələn dərslərimizə qədər sağ və salamat qalın.